Kür çayının Salyan rayonu ərazisindən keçən hissəsində suyun səviyyəsi son 10 gündə 1,7 metrə qədər qalxıb. Bu da aylarla susuzluqdan əziyyət çəkən sakinləri sevindirib. Hazırda Kür çayının Salyan ərazisindən keçən hissəsindəyik. Çayda suyun səviyyəsi gözə çarpan dərəcədə artıb. Bu da ətraf sakinlərin böyük sevincinə səbəb olub. İndi bu yaxınlarda elə biz motorla vururduq su ağaclara. Yanırdı. Çox sevinir ki, Kürün birinci qalxması çox gözəl alınır. İl ərzində Kürdə suyun səviyyəsinin minimum həddən də artıq aşağı düşməsi Salyan sakinlərinin çətin duruma salmışdı. Bir tərəfdən çayda kiçik torpaq sahələrinin əmələ gəlməsi, digər tərəfdən isə su nasoslarının tam gücü ilə işləməməsi suvarma işlərində də çətinliklər yaradırdı. Artıq bu çətinliklər arxada qalıb. Son günlər havaların qeyri-sabit keçməsi və ölkə ərazisinə intensiv yağışların düşməsi dağ çaylarında olduğu kimi Kür çayına da öz təsirini göstərib. Kür ətrafı meşə zonası, yulğunluqlar, hətta hamısı su içirlər. Bu da təbiətimizin xeyrinədir. Belə olsa biz yay müddətində sudan korluq çəkmərik. Bu bizim hamımızı sevindirir. Əvvəllər Kür çayında saniyədə 80-90 kubmetr su sərfi axırdısa, artıq bu saniyədə 150-200 kubmetrə yüksəlib. Kür çayında ətrafda canlıların özünü bərpa etməsinə, özünü inkişaf etdirməsinə, köy-qırağı ərazilərin yaşıllaşmasına, toxay meşələsinin bərpasına ciddi təsir göstərir. Eyni zamanda may ayı Kür çayında balıq mövsümüdür. Balıqların Kür çayına daxil olması, öz kürlərini tökməsi və nəsil artırma dövrünə başlayır. Mütəxəssislər hesab edir ki, yağıntılar belə davam edərsə, gələcəkdə Kür çayında bol sululuq yaranar və bütün çətinliklər arxada qalar. Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Qasım Xulufoğlu, Space Xəbər, Salyan.